Bu məşhur İslam döyüşlərindən birində müşriklərdən biri yalandan iman gətirdiyini bildirir. Çox önəmli bir məsələdir. Səhabi onu öldürmək istəyəndə bu şəhadət gətirir. Gedəndən sonra təzdən küfr edir. Bu hadisə iki dəfə təkrarlanır. Üçüncü dəfə səhabə geri qayıdanda bu yenə şəhadət gətirməsinə baxmayaraq onu öldürür. Sonra Peyğəmbərimizin huzuruna gələndə bu əhvalatı danışır. Peyğəmbərimiz s.ə.v. qayıdır ona deyir ki, həl şaqaqda qalbəhu. Deyir, sən onun qəlbini yarıb, çox ibrətamiz bir hadisədir. Onun qəlbində səmimi olub-olmadığını necə öyrəndin, necə bildin? Hətta. Yəni, indi bayaq siz deyirsiniz, qəlbləri bilən Allahdır. Bizim ürəyimizdə nə qədər səmimi deyilik, bu duanı laf cənab prezident üçün olunur, ölkə üçün olunur. Bunun səmimi, qeyri-səmimi olmağını Allahdan başqa heç kim bilmir. Ölçü vaidi. Ona görə də, yəni insanlar, o insanların daxilinə girib bu formada bunu bildirmək. Əgər Peyğəmbərimiz s.ə.v. bunu bir müşrik haqqında buyurursa ki, o üç dəfə yalandan iman gətirsə də, yenə sən onu səhv elədin, yanlış elədin, öldürdün. Ona görə o məsələlərdə insanlarımız diqqətli olmalıdır. Ona görə həssas davranmalıyıq.